Qızım mənə bir sual verdi ki, ata, Kəlbəcərdəki kəndimizdə nə var? Ona cavab verirəm. Bizim kəndimizdə oyuncaq yeri, bizim kəndimizdə səngər yeri var. Bizim kəndimizdə uşaq beşiyi, bizim kəndimizdə əskər yeri var. Bizim kəndimizdə nə yoxdur qızım? Bizim kəndimizdə günəş də çıxıb, bizim kəndimizdə qar da var indi. Hələ əkilməmiş ağızlar bitir. Səni yelləməyə yelləncək yeri, düşməni asmağa qar da var indi. Orada qönsələr var dırnağın kimi, orada güllər açır əllərin boyda. Orada damcılar var, səndən böyükdür, orada şəlalə var tellərin boyda. Orada balıqlar da qızıl gəzdirir, orada bəzəyi var quşun üstündə. Orada dərya çıxır daşın altından, orada xına bitir daşın üstündə. Bizim kəndimizdə nə yoxdur qızım? Orada nənələrin yarımçıq nağlı, orada babaların qəbri var bala. Dayanıb 30 il bizi gözləyib, orada qəbirlərin səbri var bala. Bizim kəndimizdə şəhid ruhu var, qoruyur tufanda, yağışda kəndi. Mən oradan çıxanda atam mən yaşda, mən oradan çıxanda sən yaşda idin. Sən ora dönürsən, mən yaşlarımdır. Bizim kəndimizdə nə yoxdur qızım? Deyimi nə yoxdur? Deyim sən də bil. Bizim kəndimizdə ev yerləri var. Evlərdə nə hasar, nə damlar yoxdur. Bizim kəndimizdə hər şey var, amma bizim kəndimizdə adamlar yoxdur. Əziz oxucular, hər birinizi salamlayıram. Mövzunu dəyişə bilmərəm.